Səhiyyə Nazirliyi və Nazirliyin akademik Cahangir Abdullayev adına Elmi Tədqiqat Kardiologiya İnstitutunun birgə təşkilatçılığı ilə 1-ci Türk Dövlətləri Kardioloji Qurultayı aprelin 19-u və 20-si Gülüstan Sarayında, 21-i isə Həkimlərin Təkmilləşdirmə İnstitutunda keçirilib. Azərbaycan Kardiologiya Cəmiyyətinin sədri, qurultayın həmsədri Ülvi Mirzoyev tədbirlə bağlı fikirlərini paylaşıb. Türk dünyası birliyi hər necə ki, iqtisadi, siyasi, mədəni olaraq birlik, bərabərlik nümayiş etdirir. Eyni şəkildə də səhiyyə və tibb elminin inkişafında da birlik nümayiş etdirməkdədir və düşünürəm ki, bundan sonra da ciddi birlikdə ortaq qərar vermə və səhiyyə inkişafında birlikdə töhfə vermə səylərini göstərəcəkdir. Kardiovaskulyar xəstəliklər, yəni ürək-damar xəstəlikləri də dünyada bir nömrəli xəstələnmə, əlil olma və ölmə səbəblərindən birinci yerdədir. Ona görə də ürək-damar xəstəliklərinlə mübarizə bütün dünyada olduğu kimi Türk dünyası coğrafiyasında da əhəmiyyət kəsb edir. Ölkəmiz də, düşünürəm ki, ölkəmizin səhiyyə transformasiyası Türkiyədə xüsusilə ixtisas alıb qayıdan həkimlərin Azərbaycana gəlməsindən sonra yeni bir nəfəs almışdır. Bundan sonra da Türkiyə ilə bütün türkcə danışan ölkələri ilə Azərbaycan səhiyyə və tibb elminin inkişafı ilə əlaqəli birlikdə hərəkət etsə, qlobal əlbəttə ki, tibb elminin bir parçası olaraq çox əhəmiyyətli yer olan geosiyasi və iqtisadi və tibbi anlamda olan bu coğrafiyada çox ciddi işlər görmək mümkün olacaqdır. Mən kardiologiya cəmiyyətinin sədri olaraq da Azərbaycan kardioloqların icmasının ictimaiyyətinin bu işlərdə, ürək-damar xəstəlikləri ilə mübarizə işlərində də Azərbaycan kardioloqlarının bütün dünya kardioloqları və xüsusilə Türk dünyası kardioloqları ilə bərabər elmi və praktiki işlərdə yeni nailiyyətlər edəcəyinə əminəm. Əziz Əliyev adına Dövlət Həkimlərini Təkmilləşdirmə İnstitutunun rektoru, tibb bilimləri doktoru Nazim Qasımov tədbirin 3-cü günü barədə məlumat verib. Demək olar ki, Respublikanın bütün kardioloqları, kardiocərrahları, ümumiyyətcə, ürək sahəsində çalışan həkimləri cəmləşdirən, bir araya toplayan və bu bir göstəricidir ki, artıq bütün dünyaya sübutdur ki, Azərbaycan necə bütün sahələrdə ucalıb, necə bütün sahələrdə inkişaf eləyib, necə bütün sahələrdə güclənib, o cümlədən də səhiyyə sahəsində, o cümlədən də kardiologiya sahəsində. Bu, onun bariz nümunəsidir ki, artıq Azərbaycanda müxtəlif, ən mürəkkəb, ən böyük tədbirləri təşkil etmək mümkündür və bunu Azərbaycanda hər bir sahədə müxtəlif ixtisaslarda təşkil olunur. Bu qurultayın 3-cü sessiyası bütün kardioloqları, kardiocərrahları, kardiologiya cəmiyyəti cəmləşdirən sonuncu sessiyası sabah Əziz Əliyev adına Azərbaycan Dövlət Həkimləri Təkmilləşdirmə İnstitutuna keçiriləcək və bu möhtəşəm tədbirin, qurultayın son çıxışları, yekunları, nəticələri artıq bizim üstünde nəticə çıxarılacaq. Xatırladaq ki, 3 gün davam edən qurultayda mindən çox yerli və xarici mütəxəssis iştirak edib.